Azərbaycanda istehsal edilən məhsulların keyfiyyəti getdikcə artır. Sizin ölkənizdə istehsal olunan məhsullar artıq Avropa standartlarına tam cavab verir. Bu da bizə imkan verir ki, bu məhsulları İtalyan bazarına rahat şəkildə çıxaraq. 2020-ci ildə İtaliyada təşkil edilən demək olar ki, bütün qida sərgilərində Azərbaycan istehsalı olan ərzaq məhsulları sərgilənəcək. Azərbaycan şərabları, çayı, nar şirələri İtaliyada böyük rəğbətlə qarşılanır. Biz bu məhsulların sayını və çeşidini artırmaq niyyətindəyik.